Kəlbəcər rayonu işğal olunanda xeyli şəhid verdik, amma bu bizi sındırmadı və ümidimizi heç vaxt itirmədik. 75 yaşlı Bəylər Qarayev doğma Kəlbəcərin işğaldan azad olunması xəbərini bu cür şərh edir. Deyir ki, artıq vətənə, doğma el-obaya dönməyin vaxtıdır. Doğma yurd üçün həyatından keçən şəhidlərin qisası alındı. Vətən torpağı düşməndən azad olundu. Nə qədər bizim sevinçli günlərimiz olubsa, bundan sevinçlisi olmuyor. Ona görə ki, məsələn, düşmən taftağında olan bizim torpaqlar, təkcə Kəlbəcər yox, bütün Qarabağ 28 il, 27 il yarım müddətdən sonra bizə qayıtdı. İndi biz hesab edirik ki, doğrudan da məsələdə istər-istəməz məsələ bizim qismətimiz elə gətirib ki, biz o torpaqları bir də görəcəyik. Qarayevlər ailəsi Kəlbəcər rayonunun Taxtabaşı kəndində yaşayıb. 1993-cü ilin aprelin 2-sində Kəlbəcərin işğalından sonra ailə bir çox Kəlbəcərli kimi Gəncə şəhərində məskunlaşıb. Azərbaycanın hər bir diyarı vətən olsa da, ata yurdu Taxtabaşı kəndinə bir başqa sevgi olub ürəklərində. İndi Kəlbəcər azaddır. Atalar misalı var, deyir ki, yalvarmaqla donuz darıdan çıxmaz. İndi bunlar elə belə sözlərlə oradan çıxası döyüldülər. Bunlar öz paylarını aldılar. Ona görə bu rayonları elə bil güllə atmadan elə bil təhvil verirlər. Buna görə də biz başda Ali Baş Komandan olmaqla müzəffər ordumuza minnətdarıq. Bir də türk qardaşlarımıza Erdoğan başda olmaqla onlara minnətdarıq. Yuxuda gördüyümüz həyata keçdi. Arzularımız için oldu. Çox şükür olsun yenə də deyirəm. Buna görə də biz öz prezidentimizə, şanlı ordumuza minnətdarıq. Prezidentimiz bizə elə bir sevinç bəxş elədi ki, biz onu heç nəylə əvəz edə bilməz bu sevinç. İllər sonra həm də Kəlbəcər qarşılayır doğmalarını. Kəlbəcərin yeni nəsli gəlir doğma yurda. Ən böyük istəklərdən biri budur ki, atamla, babamla eşitdiyim Kəlbəcərdə gedim və öz işlərimi orada qurum, orada inkişaf etdirim. Artıq yeni ümidlər, yeni arzular var. Kəlbəcərdə yaşamaq, qurup yaratmaq arzuları. O arzular ki, illərlə ürəklərdə yaşayıb. Daha məcburi köçkün deyil heç bir Kəlbəcərli. Daha heç bir qüvvə onları öz yurdlarından ayıra bilməyəcək. Sağ olsun prezidentimizə. Kəlbəcər bizimdir, Qarabağ bizimdir.